Gənc mühəndislərdən müxtəlif tapşırıqları yerinə yetirə bilən robotlar, dronlar, proqramlaşdırma vasitəsilə hazırlanan qurğular. Bunların hamısı bir məkanda, İnovativ Gənclik, İnovativ Gəmiçilik adlı sərgidə nümayiş etdirildi. Robotexnika, mühəndisliyi, proqramlaşdırma sahələrini dərindən öyrənən gənclər bacarıqları ilə gələn qonaqları valeh etməyi bacardı. İnovativ texnologiyaların inkişafına təkan vermək və gələcək nəsli bu sahəyə həvəsləndirmək məqsədi ilə təşkil olunan sərgidə nümayiş olunan eksponatlardan biri də bu mini sumo robotlardır. Bu gördüyünüz robotlar mini sumo robot kateqoriyasına aid olan robotlardır. Bu robotların adları Yaponiyanın milli döyüş növlərindən olan sumo yarışmasının adından götürülüb. Bu robotlar sahəyə qoyulur və hakimin idarəsi ilə döyüş başlanılır və robotlar bir-birini sahədən çıxarmağa çalışırlar. Və sahədən ilk çıxan robot məğlub olmuş robot sayılır. Tədbir çərçivəsində gənclərin müxtəlif sahələrdə, o cümlədən gəmiçiliklə bağlı innovativ layihələri də gələn qonaqlara təqdim olundu. Dünyada Machine Learning adlı ML sistemi mövcuddur. Biz isə bunu dəyişərək Simple Learning, yəni asan öyrənmə olan bir sistem yaratdıq. Bu sistem vasitəsilə insanlar musiqi alətlərini heç bir alət olmadan havada ifa edə biləcəklər. Bu nəinki musiqi sahəsində, həmçinin idman sahəsində, elm sahəsində belə faydalıdır. Gənclər günü ilə bağlı keçirilən tədbirdə həmçinin innovasiya, innovativ düşüncənin formalaşdırılması üçün zəruri mühit amilləri, şirkətlərin rəqabət imkanlarına innovativ düşüncənin təsiri barədə masterclass da təşkil olundu. Bizim mərkəzdə robototexnika, mühəndisliyi və proqramlaşma ilə məşğuldular və gənclərimiz, tələbələrimiz və müəllimlərimiz bu gəmi muzeyə eksponatlar gətiriblər. Biz çalışırıq ki, gənclər arasında bu kiber təhlükəsliyi yaratdığı real təhlükələri izah eləyək. Onlar mütəbadi olaraq texnologiyalarla kontaktdadırlar, sosial şəbəkələrdə internet istifadə edirlər və burada mümkün olan təhdidlər barəsində onları maarifləndirək. Bu çox vacibdir. Qeyd edək ki, layihənin əsas məqsədlərindən biri də innovativ yenilikləri muzeylər vasitəsilə daha böyük kütləyə çatdırmaqdır. Həmidə xanım Ağayeva, Seyrac Azadoğlu, Finan Şakirqızı, Mədəniyyət Xəbərləri.